Hər vaxtınız xeyir. Amerikanın səsinin efirindən Bayram İskəndərovdur. Günün əsas xəbərləri. Azadlığa buraxılan jurnalist Əfqan Muxtarlı ilk dəfə media qarşısına çıxıb. Başda bir qrup şəxs Türkiyənin Azərbaycandakı səfirliyin qarşısında aksiya keçirib. Avropa Birliyi sərhədlərini 30 gün müddətinə bağladı. İndi isə daha ətraflı. Azadlığa buraxılan jurnalist Əfqan Muxtarlı Almaniyaya çatdıqdan sonra jurnalistlərə açıqlama verib. O bildirib ki, həbs cəzası indi sürgünlə əvəz olunub. Mən necə həbs olunmuşdum, çağırılanıb Gürcistandan Bakıya aparılmışdım. Düyümdə həbsxanada eyni qaydada oğurlanaraq Berlinə göndərilmişəm. Həbsin başa çatıb, həbs cəzası ilə hesab edirəm ki, sürgünlə əvəzidir. Gözləyirdinizmi? Çünki vəkiliniz hətta xəbərsiz idi. Yox, gözlənilirdi. Bu keçən ildən gözlənilirdi. Çünki bir sıra beynəlxalq təşkilatlar, Avropa Şurasının, Avropa Birliyinin rəsmiləri, eyni zamanda Almaniya hökuməti, Azərbaycandakı səfirliyi mənə azad olunmağım istiqamətində çaparırdı. Keçən sonlarından bu gözlənilirdi. Amma bu günə təsadüf olundu. Gözlənilirdi. Vəkillər üçün bir gözlənilməz oldu. Çünki dərhal qərar verdilər və azad edilədilər. Və Azərbaycanda qalmağım qeyri-mümkün oldu. Azadlığa buraxılmanın şərtlərindən biri ondan ibarətdir ki, Azərbaycanı tərk etməliydim. Və hesab etdim ki, həbsdə qalmaq əvəzinə bir müddət azadlıqda qalmaq daha yaxşıdır. Və ona görə bu təkliflə razılaşmaq. Amma xahişiniz var idi ki, siz bir 10 gün, 5 gün Azərbaycanda qalmaq. Yəni, məhkəmə onu təmin etmədi? Yox, məhkəmələk deyil. Bu məsələ mənim Azərbaycandan çıxarılmağımla bağlı məhkəmə qərar verir. Mənim Azərbaycandan çıxarılmağımla bağlı şərt hakimiyyət tərəfindən irəli sürülür. İndi də bizim şəxsən mənə elə bir gücüm yoxdur ki, Azərbaycan hakimiyyətini öz şərtlərini tutur. Ha, amma bu gün sizi məhkəmə qərarından mı belə buraxdılar? Hansı məhkəmə qərarından? Suraxanı rayon məhkəməsi. Ramana qəsəbəsində yerləşən rayon məhkəməsinin qərarı ilə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 77-ci maddəsinə əsasən həbsdən azad olunmuşam. Həmin maddədə göstərilir ki, deməli cəza növü dəyişdirildi. Yəni həbs cəzası digər cəza növü ilə əvəz olunur və mənim cəza növüm 1000 manat cərimə ilə. Başı da Türkiyə səfirliyin qarşısında bir qrup şəxs aksiya keçirib. Aksiya Türkiyədə həbs olunan Palməli Şirkətlər Qrupunun rəhbəri Mübariz Mənsimovun müdafiəsi ilə bağlı olub. Gəlmişsiniz, fikirlərinizi bildirirsiniz, çıxıb qəbul elədilər sizi, soruşlar onun da fişi. Biz burada bir qarşı durma yaratmırıq, siz də yaratmırıq. Polis aksiyanın şəhər rəhbərliyi ilə razılaşdırılmamasını əsas gətirərək, aksiya iştirakçılarını ərazidən uzaqlaşdırıb. İctimai şəxslərdən gözləyirik dəstəyi, bu tanınmış şəxslər dəstəyini verməlidir, bu sıravi vətəndaşlardan çox. Çünki Azərbaycan üçün lazımlı şəxsdir. Onun bir nömrəli düşməni ermənidir. Onu ancaq ermənilər müdafiə etməyəcək, bunu bilirik. Çünki bu birbaşa ermənilərə açıq demək olar ki, soyuq müharibə olsa elan eləmiş şəxsdir. Onu ancaq erməni olmayan şəxslər müdafiə edəcək. Mən bugün Trumpa da məktub yazmışam, Erdoğan da yazmışam, Cənab Prezident İlham Əliyevə yazmışam, Mehriban xanıma da yazmışam. Bütün dünya liderlərinə mən məktub yazmışam. Mən onlardan cavab gözləyirəm. Hadisəni işıqlandıran jurnalistlər də polisin təzyiqi ilə üzləşib. Jurnalist Ramin Deko bildirib ki, polislər və mülki gəmilər öncə sakit davranıblar. Aksiya 20-25 dəqiqə davam etdikdən sonra tapşırıq gəlib. Bundan sonra ərazidə olan bütün aksiya iştirakçıları və jurnalistlərə zor tədbiq edilib. Jurnalist bildirir ki, onun telefonunu üst dəfə əlindən alıb yerə sırpıblar. Daha sonra qolunu və ayağını təpişləyiblər. Eləcə də polis üzünə bərk yumruq vurub. Qeyd edək ki, Palməli Şirkətlər Qrupunun sahibi Mübariz Mənsimov Türkiyədə martın 15-də saxlanılıb. Əslən Azərbaycanda olan iş adamı 2015-ci ildə Türkiyədə Sevilş və ABŞ-da yaşayan Fətullah Gülən ilə əlaqələrinə görə aparılan araşdırmalar çərçivəsində tutulub. Mübariz Mənsimov haqqında martın 16-sında axşam saatlarında həbs qəti imkan tədbiri seçilib. Koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə Hindistan dünyada turistlərin ən çox ziyarət etdiyi məkanlardan biri olan Taj Mahala girişləri bağlayıb. Ölkənin Mədəniyyət Nazirliyi çərşənbə axşamı insanların Aqra şəhərindəki abidədən uzaq durmalarının vacib olduğunu deyib. Hər gün təxminən 20 milyon hindli və xarici turist Taj Mahalı ziyarət edir. Ziyarətçilərin sayı adətən həftə sonları iki qat artır.
Turistlerin ziyaret ettiği diğer meşhur abideler de bağlanıb. Bu tənəffüs xəstəliyinin yayılmasının qarşısını almaq üçün Hindistanın əksər ştatlarında məktəblər, kollecler, ticaret mərkəzləri, teatrlar bağlanır və idman tədbirləri ləğv olunur. Hindistanda təsdiqlənmiş koronavirus hallarının sayı 137, ölənlərin sayı isə 3'dür. Səhiyyə mütəxəssisləri bu rəqəmlərin dünyanın əhalisinin sayına görə ikinci ən böyük ölkəsində virusun yayılma dərəcəsini tam əks etdirə bilmədiyini deyirlər. 1,4 milyard əhalisi olan ölkədə əsas diqqət xaricdən gələnlər və onlarla əlaqədə olan insanlara verilərək 6000-ə yaxın insan testdən keçirib. Testləri genişləndirilmək çağırışları ardından Hindistan rəsmiləri çərşənbə axşamı laboratoriyaların sayını artırdıqlarını və daha çox test dəstlərini sifariş etdiklərini bildirib. Səhiyyə mütəxəssisləri xəbərdarlıq edir ki, Hindistan virusun ötürülməsinin dayandırılması lazım olan bir kritik mərhələyə qədəm qoyub. Yoluxmalar artdıqca rəsmilər məhdudiyyətləri daha da sərtləşdirib. Rəsmilər Mumbai'nin maliyyə mərkəzində izolyasiya əmri verilmiş şəxslərin biləyində silinməyən mürəkkəblə evdə karantin mühürünün qoyulacağını bildirirlər. Yüz minlərlə insanın gecəqondularda yaşadığı və izdihamla dolu nəqliyyat vasitələri olan Mumbai kimi şəhərlərdə Hindistanda yoluxma hallarına nəzarət daha böyük problemlər yaradır. Avropa Birliği koronavirusla mübarizə çərçivəsində xarici ziyarətçilərə öz sərhədlərini 30 gün müddətinə bağlayıb. Hazırda koronavirus xəstəliyi Avropada sürətlə yayılmaqdadır. Dünya boyu koronavirusla ölən təqribən 7500 insanın üstə biri İtaliyanın payına düşüb. İspanya və Fransa Avropada ikinci və üçüncü yerlərdədir. Hər üç ölkənin sakinləri məcburi şəkildə təcrid edilib. İtaliyada küçəyə çıxan hər bir kəs ciddi səbəbi olmadığı təqdirdə ya cərimə ediləcək, ya da həbs cəzası ilə üzləşəcək. Belçikada sakinlərini məcburi kilid altında saxlayır. Serbiyada isə 70 və daha yuxarı yaşlardakı insanların küçələrə çıxmasına icazə verilmir. Koronavirus yaşlılar və immun sistemi zəif olanlar üçün xüsusilə təhlükəlidir. Bazar ertəsi Wall Street'də sənaye bazarında böyük itkilər baş verib. ABŞ-ın Federal Ehtiyatlar Bürosu faiz dərəcələrini aşağı salsa da investorların narahatlıqları aradan qalxmayıb. Wall Street'də indekslər bazar ertəsi yenə düşüb və bu səbəblə son həftələrdə bazarda yaşanan çaxnaşmanın qarşısını almaq üçün satış dayandırılıb. ABŞ-ın Federal Ehtiyat Bürosunun faiz dərəcələrini kəskin aşağı salması isə investorların qlobal tənəzzülə bağlı narahatlıqlarını aradan qaldırmayıb. Bir çox sahələrdə iqtisadi fəallıq yavaşladığı üçün dünya boyu sənayələr maliyyə şokları ilə üzləşir. Hazırda hər şey durğundur. Yeni rezervasiyaları yoxdur. Çox sayda insan bronları ləğv edir və demək olar ki, mart ayında heç bir biznesimiz olmayacaq. Bir sözlə, şəhərdə ictimai həyatda durğunluq yaşanır. Bu iqtisadi durğunluq kiçik bizneslərdə təsir göstərir. Onlardan biri də bu enek mağazasıdır. Artıq neçə gündür ki, heç bir satışımız olmayıb. Mən buna görə qəzəbli deyiləm. Durğunluq gözlənilir. 4 həftə boyu hər kəs evdə olacaq. Bu ailələrin xeyrinə olacaq. Bununla da virus yoxa çıxacaq və hər şey normal vəziyyətə qayıdacaq. Amma bu normal vəziyyət yaxın zamanlarda gözlənilmir və iqtisadi fəallıq koronavirus halları Avropa və Şimali Amerikada azalandan sonra belə yavaş qala bilər. Göstəricilər dünyada iqtisadiyyatın 2020-ci ildə tənəzzülə uğrayacağını işarə edir. Bu təkcə Çin, Yaponiya, İtaliya və Almaniyada baş vermir. Zəif iqtisadi artım bütün dünyada müşahidə olunur. Məhsul və xidmətlərə zəif tələbatın uzun müddət davam etməsi kiçik biznesləri məhv edə bilər. Bizim indiyədək müştərimiz gəlməyib. Mən mağazanı bağlamağı düşünürəm. Dolanışıq əldə etmək üçün başqa iş axtarmağı nəzərdən keçirirəm. Çünki bu xəstəliyə görə müştəri yoxdur. Bütün rezervasiyalar ləğv olunub. Uçuşlar dayandırılıb. Allah hər birimizə kömək olsun. Bəzilərinin isə ümidi yoxdur. Turizm yoxdur, heç nə yoxdur. Bu xəstəlik insanlar üçün fəlakət oldu. İnsanların artıq ərzə qalmağa imkanları yoxdur. İnsanların ehtiyacları var və nə edəcəklərini bilmirlər. Hər yerdə, o cümlədən Ağ Evdə də qeyri-müəyyənlik mövcuddur. Ağ Evin iqtisadi müşaviri Larry Kudlow. Bazardakı itkilər çətin vəziyyət yaradır. Mən hər kəsə səbirli və sakit olmağa məsləhət görərdim və düşünürəm ki, uzun müddətli investorlar bəzi alış imkanlarını nəzər salmalıdır. Mən təkcə bunu deyə bilərəm. Mən müdür iş deyiləm və gələcəklə bağlı proqnoz verə bilmərəm. ABŞ Hava Yolları koronavirusun təsirlərinə qarşı mübarizə aparmaq üçün federal hökumətdən 50 milyard dollarlıq yardım istəyir. Bu arada Senat COVID-19-un Amerikalı işçilərə və bizneslərə təsirini azaltmaq üçün iqtisadi yardım paketi ilə bağlı müzakirələri davam etdirir. Bugün dünyaya baxışda sizə çatdıracaqlarımız bu qədər.
Mən Bayram İskəndərov, sizinlə sağollaşıram. Hələlik.